Boşdur, doludur, bilmirəm. Ancaq yazıblar ki, ölkədə 122 min təzə iş yeri yaradılıb. Ondan da qabaq yazmışdılar, 36 min işsiz var. Belə başa düşürəm ki, işlər tökülüb qalıb, görən yoxdur. Nə olar, xaricdən getirərik. Buralarda işə yaramayan o qədər adam var ki, müdür olmaq üçün sinov gedir. Getirirsən bura, buradakı işçidən 5-10 dəfə artıq maaş verirsən. O da buradakı işçinin 5 il əvvəl dediyini hindi deyir. Sən də sevinirsən ki, nə yaxşı bunu getirmişəm. Pul xərcləyirsən, deyilənə əliyirsən. Sonra məlum olur ki, bu işə köhnə metoddur. Daha işə yaramır. Pul da batır, vaxt da. Xaricdən soruşursan ki, bu nə olan şeydir? Qeydir ki, pes günah köhnə işçidədir. Vaxtında desəydi ki, bu metod köhnədir, bələd olmazdı. Sən gene sevinirsən ki, ala nə yaxşı bunu getirmişəm. Köhnə işçiyə də quru başıbqasına görə vığ-vırdan zaddan verirsən. Maaşını kesirsən. Sonra gene sevinirsən ki, batan puldan nəsə qeytərə bildin. Xoşbəxtçilikdir də, süz növ sevinmirsiniz.